Yay mövsümü başlayandan gün vurmayla bağlı olarak təbibin tabeliyində olan Bakı Şəhər Təcili və Təxirə Salınmaz Tibbi Yardım Stansiyasına 16 nəfər müraciət edib. Bu barədə təbibdən məlumat verilib. Qeyd olunub ki, onlardan 13 nəfəri xəstəxanaya yerləşdirilib, 3 nəfərə yerində yardım göstərilib. Müraciət edənlərin 13-ü böyük, 3-ü uşaq olub. Gün vurma zamanı ilkin tibbi yardım olarak zərər çəkəni kölgəyə veya sərin otağa aparmaq, onu sıxan paltarları çıxarmaq, yarı oturaq vəziyyətdə uzatmaq lazımdır. Zərər çəkənə soyuq su verilməli, üzü və sinəsi soyuq su ilə silinməlidir. Daha sonra başını, boynunun yan tərəflərini, qoldığadı və qasıq nahiyələrini buz və ya bu mümkün olmadıqda soyuq su ilə kompres etmək lazımdır. İlkin tibbi yardımdan sonra dərhal təcili tibbi yardım çağırmaq və ya zərər çəkəni yaxınlıqda olan tibbi müəssisəsinə çatdırmaq lazımdır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin yaydığı məlumata əsasən Bakı və Abşeron yarımadasında iyulun 11-dən 15-ədək havanın maksimal temperaturunun 33-38, bəzi yerlərdə 40 dərəcəyədək yüksələcəyi gözlənilir.